atsın ha. Başkanım. Uğur olsun her birimize, uğur olsun. İnşallah tezliğine sen salamak kaydar el. Aksakalımız başkanım. Birinci Karabağ döyüşlerinde döyüşü bindi de bizim aksakalımızdı. Azərbaycan əsgəri Laçın istiqamətinə hərəkət etməyə başlayıb. 10 noyabr sazişinə əsasən işğalçı ermənilər Laçında son saatlarını yaşamaqdadırlar. Qeyd edək ki, bundan əvvəl işğalçı rejim Kəlbəcər və Ağdamı da tərk edərək əraziləri gerçək sahiblərinə təhvil verib. Edirik Laçına, başqanım. Uğur olsun her birimize, uğur olsun. İnşallah tezliğine sen salamak kaydar el. Aksakalımız başkanım. Birinci Karabağ döyüşlerinde döyüşü bindi de İnşallah. Bizim aksakalımızdı. Şimdi de Öpürem. Vatan muharebesinde iştirak edin. Öpürem her birimizi. Sağ olun. Gel, Cenab-ı Leytan. Gel, size bir de şirniyat verin. Ay çok sağ olun.